Salam, hər vaxtınız xeyir olsun. Günaz TV-yə baxırsınız. Studiyada Aynur Zahid Dəvəlci əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Höcət Pamaku Kəşfiyyat İdarəsi tərəfindən həbs edildi. İran Amerika ilə dolayı danışıq aparır. İsrail mediasından açıqlama. Moldova Qaqavuz Muxtar Respublikasının rəhbəri həbs edildi. Donald Trump İranı növbəti dəfə təhdid etdi. Amerika Qrenlandiyaya qarşı hansı halda hərbi güc tətbiq etməyəcəyini açıqladı. İndi isə daha ətraflı. Güney Azərbaycanın Maku şəhərinin tanınmış türk siyasi və media fəalı Höcət Pam 28 mart 2025-ci il cümə günü şəhərin Kəşfiyyat İdarəsinin agentləri tərəfindən həbs edilib. Hazırda ona qarşı irəli sürülən ittihamların dəqiq təfərrüatları mövcud deyil. Lakin onun həbsinin Qərbi Azərbaycandakı mövcud vəziyyəti tənqid etdiyi və terrorçulara qarşı durmağın vacibliyini vurğuladığı video müraciətin yayılmasına görə güman edilir. Qeyd edək ki, İran hökumətinin təhlükəsizlik agentləri Qərbi Azərbaycanda vətəndaş fəalları saxlamağa çalışırlar. Digər tərəfdən isə Kürd terror qruplaşmaları rəsmi icazə ilə Urmuda sərbəst şəkildə siyasi məclislər keçirir. Kürdlər terror qruplaşmalarının formasını və bayramlarını istifadə edərək müqəddəs Azərbaycan torpağında rəqs və yürüyüş edir. Türkləri qırğına çağıran Dum mahnısını oxuyurlar. Biz bütün təhdidləri ciddi qəbul edirik. Bu, təslim olmaq üçün deyil, təhdidlərin qarşısını almaq üçündür. Bunu İranın Ali Milli Təhlükəsizlik Şurasının keçmiş katibi Əli Şəmxani deyib. Şamxani əlavə edib ki, İslam Respublikası Oman vasitəsilə bu məktuba cavab verib və bu cavab təmkinlidir. Qeyd edək ki, məlumatlı mənbələr Trumpın Xamneyiyə mesajının qətiyyətli olduğunu bildiriblər. Bir tərəfdən o, yeni nüvə sazişinin əldə edilməsi üçün danışıqlara getməyi təklif etsə də, digər tərəfdən təklifin rədd ediləcəyi təqdirdə İranın nüvə proqramını davam etdirir. İsrailin Kanal 11 televiziyası məlumatında bildirib ki, İran hökuməti Oman vasitəsilə Amerika ilə dolayı danışıqlar aparır. Məlumatda bildirilib, Oman İranın Donald Trumpın məktubuna cavabında Vaşinqtona çatdırıb. Ancaq bu, Omanın vasitəçiliyi kimi ifa etdiyi yeganə rol deyil. Xatırladaq ki, bundan əvvəl 2015-ci ildə İran-Amerika arasında baş tutan danışıqlarda da Oman vasitəçiliyi edib. Qeyd edək ki, Xarici İşlər Naziri Abbas Araqçı Donald Trumpın yazdığı məktubu danışıqlar üçün açılan pəncərə adlandırıb. Bununla eyni vaxtda İran rəsmiləri əvvəlki mövqelərindən geri çəkilərək Amerika ilə dolayı danışıqlara razı olduqlarını bildiriblər. Moldova Qaqavuz Muxtar ərazisinin rəhbəri Yevgeniya Qutsul barəsində açılan cinayət işi üzrə yeni hallar elan edən prokurorların tələbi ilə o 20 sutka müddətinə həbs edilib. Hakim Sergey Chiobanu qərarı ilə Yevgeniya Qutsulaya qarşı 20 sutka müddətində həbs qətimkan tədbirinin tətbiqi təsdiq edilib. Qaqavuziyanın rəhbəri martın 25-də axşam saatlarında Kinyov hava limanında İstanbula uçuş üçün qeydiyyatdan keçərkən saxlanılıb. Milli Antikorrupsiya Mərkəzi onun 72 saat həbsdə saxlanıldığını elan edib. Qutsul 2023-cü ildə Qaqavuziyada keçiriləcək prezident seçkiləri üçün seçki kampaniyasının qanunsuz maliyyələşdirilməsi ilə bağlı cinayət işi çərçivəsində saxlanılıb. Qeyd edək ki, Yevgeniya Qutsul Rusiya və prezident Putinə yaxınlığı ilə tanınır. Amerika prezidenti Donald Trump Ağ Evdə jurnalistlərin İranla bağlı suallarını cavablandırarkən deyib, əgər ölkənin hakimiyyət orqanları Tehranın nüvə proqramı ilə bağlı Vaşinqtonla razılığa gəlməzsə, İranın başına pis bir şey gələ bilər. Dövlət başçısı konkret nə baş verə biləcəyini açıqlamayaraq bildirib. Bildiyiniz kimi, mən bu yaxınlarda onlara məktub göndərdim ki, siz bu və ya digər şəkildə qərar qəbul etməli olacaqsınız və ya biz bunu danışıb müzakirə etməliyik ya da İranın başına çox pis şeylər gələcək. Bunun baş verməsini istəmirəm. Mən bunu gücdən və ya zəiflikdən demirəm. Böyük üstünlük odur ki, biz İranla bu mövzuda işləyirik, amma razılığa gəlməsək İranın başına pis nəsə gələcək. Amerika administrasiyası Qrenlandiyanın müstəqillik qazanmasını və sülh yolu ilə Birləşmiş Ştatlara qoşulmasını ümid edir. Vaşinqton bu halda hərbi güc tətbiq etməklə hədələmir. Bu barədə Amerikanın vitse-prezidenti James David Vance açıqlama verib. Vitse-prezident James David Vance bildirib. Biz inanırıq ki, aşağıdakılar baş verəcək. Qrenlandiya sakinləri öz müqəddəratını təyin etmək yolu ilə Danimarkadan müstəqil olmağa qərar verirlər. Bundan sonra biz Qrenlandiya xalqı ilə danışıqlar aparacağıq.
Biz düşünürük ki, bu halda heç vaxt hərbi gücə ehtiyac olmayacaq. Trump tamamilə inanır ki, Qrenlandiya təkcə Amerika üçün deyil, bütünlükdə dünya üçün təhlükəsizliyin vacib komponentidir. Bu baş verməlidir. Bunun baş verməsinin səbəbi isə budur və mən bunu söyləməyi xoşlamıram. Danimarkadakı dostlarımız bu regionun təhlükəsizliyini qorumaq baxımından öz işlərini görmədilər. Danimarka hakimiyyəti Rusiya və Çinin regiondakı maraqlarını nəzərə alaraq Qrenlandiyanın təhlükəsizliyini təmin etmək üçün kifayət qədər tədbirlər görmür. Biz bilirik ki, Rusiya, Çin və digər dövlətlər Arktika dəhlizlərinə və Arktika dəniz yollarına, eləcə də Arktika ərazilərindəki mineral ehtiyatlara böyük maraq göstərirlər. Arktikada Amerikanın liderliyini təmin etməliyik. Çünki bilirik ki, Amerika etməsə, digər ölkələr bizim buraxdığımız boşluğu dolduracaq. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla Rusiyalı həmkarı Vladimir Putin arasında baş tutan telefon danışığının yeni təfərrüatları məlum olub. Bildirilib ki, telefon danışığı zamanı Ərdoğan Rusiya ilə Ukrayna arasında davam edən müharibədə sülh danışıqlarına ev sahibliyini təklif edib. Ərdoğan Qara Dənizdə ticarət gəmiçiliyinin təhlükəsizliyi üçün atılacaq xoşniyyətli addımların sülh prosesinə töhfə verəcəyini və Türkiyənin Qara Dənizin münaqişə bölgəsinə çevrilməsinin qarşısını almaq üçün üzərinə düşən etməyə davam etdiyini bildirib. Bundan başqa Türkiyə lideri Suriya məsələsində Rusiya ilə əməkdaşlığa önəm verdiyini diqqətə çatdırıb. Onun sözlərinə görə Suriyada sülh və sabitliyin təmin olunması üçün Ankara və Moskva koordinasiyalı hərəkət etməlidir. ABŞ prezidenti Donald Trump'ın administrasiyası Ukraynanın Vaşinqtonun mühüm iqtisadi layihələrə nəzarətini təmin edəcək sazişi imzalaması üçün təkid edir. Bu barədə Wall Street Journal Kiyevə göndərilmiş sənəd layihəsinə istinadən məlumat yayıb. Məlumata görə Amerika xüsusilə Ukraynanın infrastruktur layihələrində və mineral hasilat proqramlarında, o cümlədən nadir metalları və liman tikintisində iştirakda birinciliyi əldə etməyə çalışır. Qəzet qeyd edir ki, Ukrayna hakimiyyəti sazişin şərtlərinin onların digər investorları cəlb etmək və infrastrukturu bərpa etmə imkanlarını məhdudlaşdıracağından ehtiyat edir. Analitiklər deyirlər ki, Amerikanın yeni tələbləri, xüsusilə Prezident Donald Trump və Vladimir Zelenski arasında baş verən son münaqişədən sonra münasibətlərdəki gərginliyi daha da artıra bilər. Müqavilə imzalanarsa, Ukraynaya 45 gün ərzində layihənin siyahısını təqdim etməlidir. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Höcət Pamaku Kəşfiyyat İdarəsi tərəfindən həbs edildi. İran Amerika ilə dolayı danışıq aparır. İsrail mediasından açıqlama. Moldova Qaqavuz Muxtar Respublikasının rəhbəri həbs edildi. Donald Trump İranı növbəti dəfə təhdid etdi. Amerika Qrenlandiyaya qarşı hansı halda hərbi güc tətbiq etməyəcəyini açıqladı. Belə, hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Görüşmək ümidi ilə salamat qalın.